Naxçıvan Muxtar Respublikası Babək rayonu Uzunoba gölündə batan şəxsləri xilas etməyə çalışan polis əməkdaşı boğularaq həyatını itirib. Bu barədə Daxili İşlər Nazirliyindən bildirilib. Qeyd olunub ki, xidmətdən kənar həmin gölün kənarında ailəsi ilə istirahət edən 1982-ci il təvəllüdlü polis serjantı Quliyev Vüsal Əbülfəzoğlu suya atılaraq göldə boğulma təhlükəsi ilə üzləşən 13 yaşlı uşağı xilas edib. Daha sonra uşağın anası 1984-cü il təvəllüdlü Aslanlı Sadət Elman qızını xilas etmək istəyərkən, polis əməkdaşı da onunla bərabər suda boğularaq həyatını itiriblər. Allah rəhmət eləsin.